Sabirabad rayon polis şöbəsi əməkdaşlarının keçirdiyi əməliyyat axtarış tədbirləri nəticəsində əvvəllər 8 il məhkum olunmuş Sabirabad rayonunun Yenikənd kənd sakini 54 yaşlı Vəlixan Rəhimov və həmkəndlisi, əvvəllər 2 il məhkum olunmuş 49 yaşlı Elməddin Ələkbərov ilə tərkibində narkotik vasitə olan ümumi çəkisi 32,13 kq 40 ədəd çətənə kolunu rayonun Yenikənd kəndi ərazisində börtgən kollarının əhatəsində əkib becərmələri məlum olub. Keçirilən əməliyyat tədbirləri nəticəsində həmçinin onlardan 1,15 kq qurudulmuş marixuana da aşkar edilərək götürülüb. İstintaq zamanı məlum olub ki, Sabirabad rayon Yenikənd kənd sakinləri 30 yaşlı Cavid Babayev və 25 yaşlı Nuhəli Rızayev, Vəlixan Rəhimov və Elməddin Ələkbərov tərəfindən qanunsuz olaraq əkib becərdikləri çətənə kolunun bir hissəsini satış məqsədi ilə talayaraq həmkətliləri əvvəllər məhkum olunmuş 31 yaşlı Bayram Hüseynova saxlamaq üçün veriblər. Keçirilmiş əməliyyat tədbirləri nəticəsində Bayram Hüseynova verilən narkotik vasitə sonuncunun yaşadığı evin həyətindən 1,185 kq miqdarında götürülüb. Faktla bağlı Sabirabad rayon polis şöbəsində cinayət işi açılıb, araşdırma aparılır. Şəmsdan Fikrətli, Rəhman Məlikov, Dünya TV.